Və həmçinin dedik ki, iman düşür, qalxır. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm necə hədis gələcək, o hədisdə işarə edib ki, müminin imanı düşür və qalxır. Və biz əlhəmdülillah təsdiq edirik. İnsanın imanı düşür və qalxır. Deyənlər var amma, iman düşüb qalxmır. İman sabitdir. İman sabitdir deyən iki firqə var. Onlardan biri murciyalardır, bir qismi xavariclərdir. Ona görə alimlər buyurur ki, Şeyxülislam Rahiməllah buyurur ki, əhl-i sünnə həmişə iki zəlalətin ortasında olub. Hətta iman məsələsində belə əhl-i sünnə ortadadır. Nə xavariclər kimi demirlər ki, insan bir əməl etsə dindən çıxır, nə də murciyalar kimi demirlər ki, bir də bilsə ki, Allah var, Cibrilin imanı kimi olur imanı. Əhl-i sünnə deyir ki, xeyr, iman düşür və qalxır. İman düşür, hətta ondan heç nə qalmır. Necə sələflər deyərlər. Hətta sələflərdən birindən soruşurlar ki, hətta səhv eləmirsə İbrahim ən-Nəxaidən soruşurlar. Deyirlər, iman düşür, qalxır. Deyir, bəli, düşür, qalxır. Deyir, hətta heç nə qalmır ondan. Deyir, bəli, hətta heç nə qalmır. Yəni, o deməkdir ki, artıq insanın qəlbindən iman sıyrılıb çıxır. Bəli, iman artıq insanın qəlbindən çıxır və insan kafir olur. Hətta iman o dərəcəyə qədər çıxır. Və sonra dedik ki, imanda istisna var. Mən möminəm inşallah. Demirsən, mən möminəm, cəzimən, yəni haqq eləmişəm imanı, mən mömin sifətini haqq eləmişəm. Deyirsən, mən möminəm inşallah. Və bu sözə görə də əhl-i sünnəni qınayıblar bəziləri. Bizə şəkkəkun deyiblər, şəkk eləyənlər imanlarında. Çünki inşallah sözü şəkkə dəlalət eləyən sözlərdəndir. Mən möminəm inşallah. Burada bizim qəsdimiz imandan, mən möminəm inşallah. Yəni, mən möminəm, o möminlər ki, onlar Allahın kəlamlarını işləndə qəbləri titriyir. Onlar ki, gecə qalxırlar, ağlayırlar. Biz elə möminlərdən deyilik. Amma inşallah istəyirik elə olaq. Biz möminik inşallah. Hərdən olur, hərdən olmur, hərdən çox Quran oxuyuruq, hərdən oxumuruq. Çünki mömin, əgər desən ki, mən möminəm, demək sən cənnət əhlisən. Bəli, ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem'in sahabələrindən olan Hanzala radiyallahu anhu